Salam hörmətli izləyicilər, hər vaxtınız xeyirli olsun. Qala Romanında belə bir evimiz çıxıb satışa. Qala Romaniya qalxmamış, yolun solundadır. Tam Qala Romanı içi deyil. Gördüyünüz bir otaq, daxil olduq. Növbəti otaq, ikinci otaq. Təmiri kombi sistemli evdir. Sonuncu gördüyünüz otağın təmiri zəifdir, aboy falan lazımdır. Amma kombi hər bir otağa çəkilib, radiatorlar var. Qiymət ekranda göstəriləcək. Sənəd bələdiyyə, kommunallar hər üçü mövcuddur. Gördüyünüz mətbəx hissə yeri istipoldu. Koridor, mətbəx hamısı istipoldu. Həyət yanı sahəsi yoxdur. Evdən birbaşa çöldən evə daxil olursan və hamam sanitar qovşaq. Evimizin qiyməti çox